Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin Hərəkət Xidmətinin rəisi İtibar İsayev vəfat edib. Bakı Metropolitenindən verilən məlumata görə o qurumda 30 illik əmək fəaliyyəti dövründə müxtəlif vəzifələrdə çalışıb. İtibar İsayev bugün 50 yaşında ürək çatışmazlığından dünyasını dəyişib. İtibar İsayev Bakı Metropoliteninin 50 illik yubileyi ərəfəsində Prezident İlham Əliyevin sərəncamı ilə əməkdar mühəndis fəxri adına layiq görülmüşdü.